Səni Batumidən salamlayıram. Batumidə indi hal-hazırda biz evlər satmışıq və indi qayıdırıq yenə də Rustaviya maşın işimizi davam etməyə. Kimə Batumidə ev lazımdırsa, məsələn Dubayda sən 200 min dollara alacağın studiya evə, verəcəyin ilkin ödənişə mən sənə Batumidə həmin pula bir dəfəlik ev alıram. Yəni 200 min dollara alacağım Dubayda evə mən sənə 5 dənə Batumidə ev alaram. Sənə bir dənə maşın özüm hədiyyə eləyərəm. Ondan da əlavə qalan orada təxminən 3000-dən hesablasaq 15 min pul qalır. O 15 minə də sənin üçün bir dənə maşın alarıq, sürərsən. Sənə burada qazanmağı, yaşamağı və bildiyin kimi rahatçılığı təklif eləyirəm. Maşın istəyirsən, o da məndə. Ev istəyirsən, o da məndə. Hər şey bizdə var. Sənə ən gözəl yatırımları kim təklif eləyər? Bilyoner Həsənov. Görüşərik inşallah. Profildə nömrəmiz var.